Tanınmış prodüser Təranə Səmədova bugün polis tərəfindən saxlanılıb. Axşam az xəbər verir ki, bu barədə aparıcı Lalə Azərtaş təsir dairəsi verilişində məlumat yayıb. O bildirib ki, prodüser polisə müqavimət göstərdiyi üçün saxlanılıb. Lalə Azərtaş qeyd edib ki, Təranə Səmədova ilə əlaqə saxlayıb və prodüser 400 manat cərimə ödəyərək sərbəst buraxılıb. Məlumat üçün onu da xatırladaq ki, 7 aylıq hamilə Təranə Səmədova ötən ayda polislərə müqavimət göstərərək tabi olmamışdı və 200 manat cərimə ödədikdən sonra sərbəst buraxılmışdı. Məlumatı Daxili İşlər Nazirliyinin mətbuat xidməti də təsdiq edib.